Salam müəllimlər, xoş gördük hər birinizi. Miqrə sertifikasiya hazırlaşan müəllimlərə dəstək məqsədi ilə növbəti dərslərimizə start veririk. Deməli, Miqrə giriş kitabından bu günləri suallara baxacaq. İlk növbədə bölməmizin adı adi və uğurluq kəsbələr. Oradan buradan maraqlı sualların həllinə baxıb formada davam edəcək. Siz də deməli, Miqrə sertifikasiya hazırlanmasına qoşulmaq istəyirsinizsə, burada görünən nömrə ilə əlaqə saxlaya bilərsiniz. Qeyd edək ki, oktyabr ayında yeni Miqrə sertifikasiya qrupumuz açılır. Qoşulma sistemi müəllimlər WhatsApp-da yazsın. Başlayaq. Birinci sual. Birinci bundan başlayırıq. 1/15 üstəgərək 1/35 üstəgərək 1/63 üstəgərək nöqtələr üstəgərək 1/143. Kifayədəsinin qiymətini tapın. Burada nə edirik? 1/3/5 üstəgərək 5/7 sonra 7/9 üstəgərək nöqtələr üstəgərək 1/11/13. Bu necə işləyənləri məlumdur? Deməli, bu hissə var. Qayda sonunda getmək olar. Birinci cəmi qaydasını işləyək. Baxın, mən burada yazsam ki, 3/1 çıxar 5/1. Bunu ortaq məhrəz etsən, 3/5-də 5 çıx, çarpaz vursaq, 3, 2 alır. Yəni, bu formada yazsam, 3/1 çıx, 5/1. Burada kəsir sürətində 2 alır. Bu 2-ni azad edib, yəni həmənki vidə gətirmək üçün, burada da bir 2 yazmalıyam ki, bunlar aparaq, həmən misalı özünə gələ çıxar. Düzdürmü? İndi biz nə edirik? Baxın. Yazıram belə. 1/3 çıxaq 1/5 sonra üstəgərək 1/5 çıxaq 1/7 üstəgərək 1/7 çıxaq 1/9 üstəgərək nöqtələr üstəgərək 1/11 çıxaq 1/13 və hamısının da qarşısından yuxarıda elə 2-lərə mənə gəlir. Burada bir 2/1 yazın ki, bu 2 geçsin buradakı 2 ilə, misalın özü yazın. Baxın, diqqətlə fikir verin. Bundan bu, bundan hamısı gedir. Bir dənə burada qalır 1/3, bir də 1/13. Yazalım 1/3, çıxaq 1/13, buraq 2-dədir. Bu da orta məhrəz edirik. 13, çıxaq 3, çarpaz bursam 10, bu 2-dədir. Cavabımız edirinə 39-da 5. Misalımızın cavabı nəymiş? 39-da 5-miş. İndi məlumlar, bunu başqa sonunda tez bazar işləyək. İndi bu hər dəfə belə getmək olmur. Baxın, bununla birbaşa 1/3-dən çıxıram. Baxın, bunu 1/13-ü vururam. Bu, aradakı fərq neçədir? 2-dir də. Vururam o 2-nin aradakı fərqin tərsinə. Şey, bunu həll etsəz, yenə baxın, gəldi elə tramur yazdı. Bu formada cavabımızı almış oluruq. Keçirik növbəti suala. Növbəti sualımız. Gəlir 43. 3/7 7/11 11/5 15 daha doğrusu üstəgərək nöqtələr üstəgərək 4n-1 4n-3 bir də 13-dədir. Bunu dedik rahat yolla necə işləyə bilərim mənimlər. Gəlin, birinci hələ öz üsulumuzla gedək, öz qayda üsulumunda, yəni qanunlu yoluna gedək. Bunu belə yaza bilərəm də. 1/3 sıra çıxaq 1/7. 7-dən 3 çıxanda 4. Kəsir sürətlə 4-də mənə gəlir. Bölək 4 yazılır. Və davam edəyə gedirəm. Üstəgərək 1/11 çıxaq 1/15. Üstəgərək nöqtələr üstəgərək 1/4-1 çıxaq 1/4-3. Və bunun hamısını, baxın, bu kişinin orta mənəzə etsək, 3/7-də 7-dən
3 çıxdım 4. Burada 4-ə mənə gəlir. Biz bölə 4 yazırıq ki, burada. Bu 4-dən eləmi geçsin. 13 üstədir. Nə hadisəsi baş verir burada? Bunlar gedir. Bir dənə qalır 1 bölü 3. Burada qalır 1 bölü 4 plus 3. Üzüm. Bərabər 4-də belə çarpaz bura, 13-də 4 edəsiz. Bunu ortaq məhrəz edə bilərik. Mən bunu sağa, bu birisini sola keçəcəm, ortaq məhrəz edək. 3-də eləm ki, 4-n plus 3 edir. Çarpaz bursam, 4-n plus 3-dən 3 çıxsam, qalır 4-n, 4 bölü 13. Buradan 4-dər gedər, çarpaz bursam, 12-n plus, bunu vursaq, 9, bu deyilir 13-n, elimizlə verdi bizə 9-u. Bizdən nə istəyirdi? Həll edin, etdik. Və yaxud da ki, tez bazar üsuluna necə işləyə bilər müəllimlər? 1 bölü 3 çıxaq. 1 bölü 4 n plus 3. Vuraq, baradakı fərqin tərsinə, yəni 4-də verir. İşte bunu bu formada tez bazar həll edə bilərik. Bu belə oxşarları var bu kitabdan bunun, yəni yeni suallardır. Rahat şəkildə özünüz işləyə bilərsiniz. Davam edirik. Və bəyəkçi misal oxşar, necə işləyirdik? 1 bölü 1 çıxaq, 1 bölü 7 plus 1 vuraq, aradakı fərq neçədir mənimlər? 7-7-də, vuraq həmən o 7-nin tərsi 7-dədir, bərabər 64-də 9-nu da belə çarpaz vurub sərbət şəkildə işləyə bilərik. Sonra bizim seçdiyimiz suallardan nələr var burada? Bu işlədiyim sualların oxşarları özümüz işləyin. Q böl N, N plus 1. 4 böl N, N plus 1. 6 bölü n, n plus 1, 2n bölü n, n plus 1. Bunların hamısının ortaq məhrəz nədir? Ortaq məhrəz elə n, n plus 1. Kəsin sürəti oldu 2, üstəcələ 4, üstəcələ 6, üstəcələ 4, üstəcələ 2n. Bu isə diqqətlə fikir versək, arzıq düz tərəfləri nə idi, cəm edin. Bunun cəmini necə taparaq mənimlər? Birinci, gəl sayını taparaq. Baxın, AN bərabərdir, AB plus N minus 1 də düsturumuz var. N-ci hərb 2N, AB 2 plus N çıx 1, vur D, D neysədir 2. Üzümün. Bu N də burada sayda qalmaqdan. Bunu indi düsturda N olur. Buna bir X deyək də ki, qarışdırmaq. Hər bir işə bölsək, N bərabərdir 1 plus X minus 1, 1-ə də gedir, X-imiz N.
Deməli biz tapdıq ki, elə n dənə bunlar elə 2 4 6 plus nöqtələr plus 2 n dənə. Say bildik. Birinci hərfdən axırıncı hərfə üstə gəlirik. A1 plus A1 bölə 2 vuraq sayı. Sayı biz neçə dəfə tapdıq? Elə x dənə, yəni n dənə. Bölürük n n plus 1. Diqqətlə fikir versək müəllimlər, burada n n plus 1-dir. Buradan 2-ni çıxarıb mərkəzə faizinə xısar etsək, elə n n plus 1-dir. Bunlar da gedir, misalımızın cavabı nə verir bizə? 1-i. Yəni, sualımızın cavabı 1-dir. Burada bəs sualı keçirik. Bu vaxt aparan bu lövhəni silmək. N minus 1 böl 2 vur 5 üstəcələrək 5 vur 8-də N minus 1 sonra N minus 1 böl 8 vur 11 N minus 1 böl 17 vur 20-də, bu 20 daha doğrusu burada 5-də düşür, n-in qiymətini tapır. Deməli, mənimlər, sizdən işlədiyimiz sualdır. Kəsin sürətində n-1 var. Deyirəm, gəlin hamısını n-1-ə böləyək. Hamısını n-1-ə bölmək ilə kəsin mətrəzində n-1, n-1 yazılımda gedir, bir dənə bura yazılır n-1. Düzdür mü? Gör, misalınızı edirik sələr ki, 2 vur 5, 5 vur 8, 1 böl 8 vur 11, 1 böl 17 vur 20, bərabərdir. 3 böl 5 vur n minus 1. İndi nə hadisəsi baş verir burada məlumlar? Bayaqdan yəniş deyirik, hansı surla mürəyyən istəyir gedir? Mən deyirəm, biraz tez bazar gedir, ta eyni. 1 böl 2, çıxaq 1 böl 20. Vuraq, aradakı fərq neçədir? 3, 10 tərsi, 3-də 1, bərabər edirik, 3, 4, 5, n minus 1. İncəl ortaq məhrəz edək məlumlar bunu. 20, 10, 9, 3-də 1, 3, 4, 5, n minus 5 yadadır. Ya elə 5 sadrı bir xısar edir. Elə yapışdır mı? 5 ilə. Bununla bu getdi 3. Kəsin sürətindədir də bu ikisi. Bunlar da apardı. Bununla da bu getdi 4. Çarpa dursam n minus 1, 4. N ilə nə etdi? 5. Növbəti sualımıza keçirik. Şönür lövbənizə görünür. Hə, bax. Hər dəfə seçib, burada nə maraqlı suallar var. İndi asan suallar təbii ki, yox. Maraqlı sualları seçib yerləşdirək. Bu düzdür, bəyətlə işlədiklərimizdə asan edir. Fərqli deyək də, fərqli sualları. Bu təlimi həll edin, en də daxil deyil, natural ərəb. Yenə bəyək kimi nəyə böləyək? Deyirəm, gəlin en kvad çıxalıyına böləyək. Yəni, kəsirin məqrəzdə yazanda gedib, bir dənə bura yazıram, en kvad çıxalıyım. Üzrüm. Buna gedəndən sonra, məlumlar, qalır 1 böl, 3 vur 7, 1 böl 7 vur 11, 1 böl 11 vur 15, üstə görəm, nöqtələ üstə görəm, 1 böl 23 vur 27, 9-da 8 n kvadı çıxaq n formasına düşür. Qaydamızı tətbiq edirik, bayaqdan işləyirik. 1 bölü
1 bölü 27 Vurax aradaşı fərqli isədir 4, onun tərsi 4-də 1 8 bölü 9-da N kvarı çıxar N Şimdi bunu tapmaq lazımdır Ortaq məhrəz edək bunu 27-də 9-dan Yəni ki 23-ə bölü 9 9-dan da çıxdım 1, 8 4-də 1 8 bölü 9 en kvadı sıra 1 Genel var mı burada? Getdi Bundan da bu getdi 3, 12 çarpaz oldu Bundan kvadı sıra 1, 12-dir Bundan kvadı sıra 1, sıra 12, 0-dir Rəhmətliyə görə kökləri mənfisinin 4 Neyin natural olduğuna görə Cavabımızı 4 götürürük Davam edirik hanımlar Deyir bunu işləyim. Baxıram ki, 3 var da burada, düzdür mü? Yenə deyəm, boyusu çıxardan sonra. Olsun 1 böl 1 vur 5, 1 böl 5 vur 9, 1 böl 9 vur 13. Baxın, aradaşı fərq 4-4 arta-arta gedir. 21 vur 25. Düzdür mü? Bundan sonra nə qayırıq? Nəhvət səsi baş veririk. Bəyəşi qaydamızı tətbiq edirik. 3 vuraq. O bundan 1 bölü 1-dən çıxıram 1 bölü 25-i. Vururuq, aradakı fərq nədir? 4. Onun tərsi nədir? 4-dədir. Ortaq məhrəz edək 25, 24. Düzdür mü? Vururuq 4-də, yəni ki, 3-ə. Gedənlərə qaraq. 6, 18 böl, 25 Sağımızın zamanı 18 böl, 25 imiş Bununla indi burada tamla verildi 4-də vurub 72 böl, 100 O deyilir 0, tam 72 Davam edirik Bundan sonraki gələn mikser ekvasiya videosu daha maraqlıdır. Orada yəni bir maraqlı suallar daha da çoxdur. Gəlirik məsələn 108 Deyir 4 çıxaq x bölək 4 çıxaq x bölək 4 çıxaq x bölək O üçün gedir, bərabərdir 1-ə Deməli, mənimlər, burada söhbət nədən gedir? Məsəl üçün, tutalım ki, belə bir sual versəyinizə. 4 çıxaq 2 bölək, 4 çıxaq 2 bölək, 4 çıxaq 2 bölək formada. Ona biz nəyə gəldik? Yazardıq 4 çıxaq 2 bölək. Bax, bu eyni olan var, bu eyni. Burada da bölək. Bax, bu, məsələn, bölək neçəsə də, indi onun arasını yazmıram. Bura bir dənə, məsəl üçün, A deyək, bərabər edirik A-ya. Aydındır, belə bir qayda var, gəlin sırf onu. Məsəl üçün, tam belə bir sual verir. 4 çıxaq 4 böl, 4 çıxaq 4 böl, 4 çıxaq 4 böl, belə davam edir, belə düzdür. Bu necə işləyirik? 4 çıxaq 4 bölə, bir A deyək, bərabər edirik A-ya. Fikir verir. Yəni, buradakı A ilə, Bu məxrəzdəki A bir-birinə nə olmalıdır? Bərabər.
Yəni misalın cavabına, bu 4 bölək yazdığın birbirinə nə olur? Bərabər olur. Gəlin indi onu tətbiq edək. Yəni bu qaydanı bu misal üzərində tətbiq edək, görək başımıza nə iş gəlir. Beşlə, bizə baxın, 4 saat 4 bölək A ilə bu A. Yəni, burada 4 saat X bölək. Biz bura normalda A yazırıq. Bir də bərabər etməliyik A-ya, düzdürmü? İndi olur belə, 4 saat X bölək. Bizim burada axtardığımız A, bir də bu A. Hökumət deyil, bərabərdir nəyə? 1-ə. Yəni, bu A-nın özü 1-dir. Bərabər deyil, 1-ə. Buradan da 4 saat X 1-dir. X də nə edir? 3. Deməli, misalımızın cavabı nə imiş? 3 imiş. Baxın, 4 saat 4 bölək A yazıb A-yə bərabər eləmirəm. Yenə eyni formada 4 saat X bölək A yazıb bir A-yə bərabər eləm. Baxıram ki, hökumətin özü elə A-nı 1 götürür. Deməli, elə 4 saat X bölək 1 bərabər 1 yaza bilər. Bu da sarbaz vurdum, tatdı. Növbəti buna uyğun sualı keçək. Məsələn, sual nömrə 109. Belə bir sual verildi. 3 çıxaq 8-də, 2 çıxaq 4-də, sonra 2 çıxaq yenə 4-də, sonra 2 çıxaq yenə 4-də. O üçün belə gedir bu formada, düzdür mü? Bilim əlbə, gəlin bu elə bir ki, bu hissə var, bunu kəsək qıraqda yazıq. Kəsdi, götdi qıraq. Bəh, nə deyirik? 4 çıxaq məsəl üçün x böl a bərabərdir. Bu deyil. Yəni, eyni formada. 2 çıxaq yazıram, bunun bu yuxarı hissəsini həll edirəm. Sonra gətir, burada yerinə qoyaraq. 2 çıxaq, eyni qiymət yuxarı tərəfdə dövür. Bu yuxarıda eyni dövrəli ilə gedir də, düzdür. O eyniyə bir dənə, məxrəzində nə var? 4 var. Eyniyə bir dənə a deyirəm, bərabər edir. Ayəlisir. Bilə təşkil edirəm. Hələ bu 3-də 8, 3 çıxaq 8-ə baxmadır. Burada 2 çıxaq 4-də, 2 çıxaq 4-də. Eyni burada davam eləmir, 4 eləyir. 2 çıxaq 4-də eyniyə bir A-dir. A-dirin bərabər etdim A-ya. Hər tərəfi 4-də vuraram. Edər 8 çıxaqa 4-də. Bu nə verir bizə? 5A 8. A-da nə verir? 8 bölü 5. İndi biz bunun əvəzinə tapdıq 8 bölü 5, yazıram 3 çıxaq 8-də. Bunun əvəzinə tapdım nə? 8 bölü 5-i. Burada da 8-də gedir, 3 çıxaq 5-də deyilir. Bu deyilir 5-də 14, yəni 2 tam 5-də 4. Misalımızın cavabı nə imiş? 2 tam 5-də 4 imiş. Bu formada gəlir. Siləyim, davam edin. Yenə 10-11 sual işləyək. 110. Baxın, yazır ki, 3 çıxaq, 2 də nöqtələr. Sonra bölək, 3 çıxaq, nə? Bölək 2. Düzdür mü? Düzdür yazdım. Hə, 3 çıxaq, kəsirik səhməni. Baxın, 3 çıxaq. 2-də nöqtə. Sonra yedən düşünmək üçün. Belə verirdi. Gəlin. Qardan aşağı gələndə qarışdırır insan istəməz. Baxın, istəməz. 2 çıxaq 3-də. 3 çıxaq 2-də. Düzdür mü? Sonra 3 çıxaq yenə 2-də. Sonra 3 çıxaq yenə 2-də. Yəni, bu formada davam edir, düzdür mü? Deyir ki, bunu həll edir. Baxıram ki, mənim də, bu eyni haradan başlayır, bu bura eyni dövrəli ilə getməyir bu formada, düzdür. Yazıram, faydanıcə dedikdə, yazıram 2 çıxaq 3-də, 2 çıxaq 3-də, 2 çıxaq 3-də.
Buna gəlin, bax biz deyirik. Bunu tapıb gətirib yerinə qoyanda və yaxşı, bax bu dövr eləyə yoxla yazıram 3 çıxaq 2-də. Baxın, bilən bu aşağı yoxdur. Aşağı yoxdur. Dövr eləyə gətirib yazıram 3 çıxaq 2-də. 3 çıxaq 2-də. A deyib, bərabər edirəm nəyə? A-ya. Bu düz elə görünür ki, elə 3 çıxaq 2-dəki görünür. Xeyr. Belə ki, belə. Elə bu formadadır. Bu 2 biraz yuxarıdan çəkir. Aydın da. Sonra bu şəkildə bir şey seçilməsi. Heç xoşuma gəlmədi. Özüm səhv demişəm ki, planşetlə izah edəndə və problem üzərində izah edəysən, rahat olur. Beləcə də qəşək seçəsən. Eynidir, bayaq şəkil eynidir. İndi biraz düzəltdik də. Eyni dövr eləyən bu deyil. Yazıram 3 çıxaq. 3 çıxaq 2-də. Eyni getmir. Ona A deyib bərabər edirəm A-ya. Bu necə həll edir? Bayaq kimi 2-yə vururam. 6 çıxaq A, 2A, 3 çıxaq 6, A2. Düzdürmü? A2. Yəni, bax, bunun cavabı 2-dir. Gətirib yazıram 2 çıxaq 3-də. Bu hissənin cavabına 2 yazıram. Bu deyilir 3-də 4, yəni 1 tam 3-də. Bu da bizim misalın cavabı. Növbət sualımıza keçirik. Bu video üçün sonuncu sualdır. Davam edir. Biz nə dedik mələrlər? Yazıram 4 çıxaq 4 böl. Bu eyni dövr eləyən bir yekə bir A hərfi bərabər elə A-ya. Yəni A de A-ya bərabər elə. Bitti. Hər tərəfindən alaraq A-ya vuraq. 4 A minus 4 A kvadrat. A kvadrat çıxaq 4 A plus 4 0. A minus 2-nin kvadratı 0. Deməli A da nəymiş? 2-miş. Misalımızın cavabı 2. Hələlik bu qədər müəllimlər. İndi növbəti video izahda görüşənədək kanala abunə olun ki, bu tərz videolardan vaxtında xəbərdar olasınız. Burada bir sualımız da qalıb, onu da yetişdik. İşarə edirəm ki, hansı videoda hansı suallara baxmalıyam. Bir bölü 5 üstəcələk. 3 bölü 35 üstəcələk. 3 bölü 63 üstəcələk. 1 bölü 33. Deməli, bu suala baxanda bir ifadəsinin qiymətini tapın. Bu sual işləyir. Deyirəm ki, nə olardı? Burada bir çorlu yardı. Qəşək deyil olardı. Bəlkə nəsə maraqlı bir şey yardı. Düzdür. Gəlin, deyirəm. Sürət yoxdur, kəsinin sürəti yoxdur, onun hər biri 3-ə böləyik. Bir-birə də böləyik. Bölə bilərikmi? Bu məxrəcdə hər birində, elə bir ki, bu hissəni 3-də 1-ə vurandı. Üzü-üzü vaxtında bilən düzələmək. Elə bir ki, gəlin, hər birini yeyəyik. Kəsirin sürətini də, məxrəzini də 3-ə böləyin. Bu, bura tutalım 3 yazıram. Bura da yazmalıyam. Düzdür.
bir bölü 0.5. Nasıl o formüle göre sağlar önemli. Sonra ne diye burada? Burada 3, burada 1, 3 yazalım. Başka maraklı oldu. Hemen seçiyoruz. Oldu bu böyle. 3 bölü 3 vur 5. 3 bölü 5 vur 7. 3 bölü 7 vur 9. 3 bölü 9 vur 11. Ve burada bize bir tane problem ne yaradı? 3 yaradı. 3'ü de atıp sonra böyle yazabilirdi. 1 bölü 3 vur 5. 1 bölü 5 vur 7. 1 bölü 7 vur 9. 1 bölü 9 vur 11. Bu değil 3 vurak. Kaydamız ne dedi? Bundan sonucunu sıkıram. Yani 1 bölü 3'den sıkıram 1 bölü 11'i. Vururam. Aradaki fark neydi? 2, 10 tersi yani 2 de. Bu değil 33'de. Çarpaz olsa 11'den 3 sıksak ne eder? 8 edildi, değil mi? 8, bir de burada bizim elədi 2'də 3'ümüz var. 4, bununla da bu gedir. Sağ ol, 11'den. Bu qədər məlumlə diqqətinizə görə minnətdaram. Kanala abunə olun, bəyənin, paylaşın ki, mənim yoldaşlarınız faydalansın. Uğurlar hər gününüzə.